Ah, ça va déjà. Ouais, ça va. On sait. Bak şimdi gel, gel buna. Zırt kapat ya. Canlı yayındasınız, xahiş edirəm. Bizim möhtərəm prezidentimizdən xahiş edirəm, Mehriban xanıma xahiş edirəm. Bizim gecəmiz gündüzümüz yoxdur qardaş. Gecəmiz gündüzümüz yoxdur. Valla gecələr yatanmırıq, 4 gündür gecələr yatanmırıq. Gəlsin bizim prezidentimiz bizim harayımıza gəlsin. Sənə heç bir nazir çıxış eləməyib. Belə şey olar qardaş. D-Class'da 100 dükan yanıb, burada 300 dükan yanıb. Niyə bizim səsimizə Buradan çağırıram, elan eləyirəm. Hayqırıram sizə, hayqırıram. Möhtərəm prezident, Mehriban xanım, səsimizə səs verin. Qardaşlar, danışın da, mənim ürəyim yaralıdır, qardaş. Mənim burada 200 minli malım yanıb. Özümüz də çox əziyyət çəkmişik burada. 10-12 il əziyyətimiz tək bu bazardan söhbət getmir. Ayrı yerdən qazanıb gətirib bura qoyduğumuz, yəni bu bazarda əziyyət çəkdiyimiz bir gün içində sovruldu getdi. Bugünkü bizim istədiyimiz nədir? Mehriban xanım, prezidentimiz bizə yardım dursun, maddi yardım dursun. Bugünkü gündə necə ki D-Class-da əl tutdular hamı. Yəni biz də istəyirik ki bugünkü bizə əl tutulsun. Yəni əziyyətimiz hədər getməsin. Burdan bu qədər cəmaat indi uşaqlar deyir 5000, 6000 deyirlər. 5000, 6000 yoxdur. Bəlkə də 50-60 min adam dolanırdı burada. Hər dükanda 4 nəfər, 5 nəfər işçi var. Hər 4-5 nəfər də 4-5 ailə deməkdir. Onları vurun hesablayın görün nə qədər adam çıxır. Görün nə qədər fəaliyyəti var, taksi şoförləri var. Sözlərində həqiqət var. Ona görə bugünkü gün bizim istəyimiz nədir? Prezidentimiz necə ki D-Class ticarət mərkəzi yanında çıxdı önə dedi ki bu bu cəmaatı mən yiyə dururam, sahibi mən çıxacam. Ona görə istədiyimiz nədir ki bizə də bir sahib çıxsın, maddi dayaq dursun. Yeri gələndə D-Class bizim bazarın yanında balaca bir yer idi. 10-15 D-Class boyda bazardı bizdə. Yəni dəyən maddi ziyan da həddindən artıq çoxdur. Yıxırlar bazar müdürünün üstünə ki bazar müdürü verməlidir. Bu bədbəxtin də burada onsuz da 5 milyonluq malı yanıb. Bütün ticarət obyekti yanıb. O bədbəxt nə edəcək? Verəcəklər, 1 milyon pul verəcəklər, bazarın heç 10%-ni düşə bilməyəcək o. Versinlər, bir heç olmasa xaçəbi, 20 milyon pul ayırsınlar. Burada bəlkə də sizə deyirəm 50 milyon mal yanıb. 20 milyon ayırsınlar, bizim yaramızın heç olmasa bir 20%-i, 30%-i ödənsin, artığın istəmirik, heç yarısını da istəmirik. 30% pul istəmirik. Düzdür, rəqəmləri kimsə şişirdə bilər. Amma bura bazarın müdiriyyəti var, hamı bilir burada nə qədər, kimin nə qədər malı var. Burada bazar heyəti, birim mən özüm, hamını bilirəm ki, kimin dükkanında nə qədər mal olub. Qardaş, hamısını istəyən yoxdur, hökumətdən hamısını istəmirik, bəli, böyük sunmadı burada. Amma heç olmasa çox xahiş edirəm prezidentdən, xanımından, onlardan başqa heç bir naziri, heç bir baş naziri də mən tanımıram. Tanımaq da istəmirəm. Ancaq mənim prezidentim var mənim üçün, bir də muavini Mehriman xanım var, onlardan başqa mənim üçün heç kim yoxdur. Xahiş edirəm ki, bir dənə, Xaçabı bir dənə televiziyada heç bir şey, heç bir danışıq yoxdur. Bu nə məsələdir? Mənə çatmır. Başa düşürsünüz, o cümlədən heç kimə çatmır ki, niyə səssiz qalıblar? Niyə burada 1000 nəfər ailə ac qalıb? Bu dəqiqə 1000 nəfər ailə acdır. Burada onun 3 nəfər ailə heyətində, 3000 nəfər ailə acdır burada. Bizə nə deyəcəklər, qardaş? Gedin, deyir bazar müdürdən alın. Bazar müdürünü lap boğazından tutaq. Neynəsin o bədbəxt? Bizim möhtərəm prezidentimiz bura bir heç olmasa 20-30 milyon ayırmasa bu yara düzələn şey deyil. Bazar müdürü mənə gətsin 10 min versin. Mənim barmağımın yarası sağalmayacaq ondan. 10 min mənim haram sağalacaq. Nə dərdimi görəcək 10 min? 10 min elə dükkanın remontu idi məndə. Ondan başqa heç sən yox idi. 300 mindən artıq ziyandır. Yəni məndə istilik sistemləri idi. Elə tək tombiləri ortalama hesablasanız görün hara gəlib vurub çıxır. Ən böyük dükkanlardan, ən
işlək dükanlardan biri biz zəif elə. Adam yandığından deyir, indi ətrafdakilərdən soruşun, indi biz yalandan deməyimiz başqa. Yəni ətrafdakilər desin, kimdə nə qədər, kim nə qədər ziyan edir. Biz sizə əziyyət verir, bizim istəyirdiyiniz qovcusu bizə dəstək olan, ancaq dəstək olsa canan gözləyir, İlham Əliyev, Mehriban xanıma bizi dəvəm. Görsün nədir məsəlçilik, yəni burada heç kim burada rezistik etdi bura. Xaş yerləm bizim sözümü çatdırmaq lazımdır. Büyük ki, məsələn, burada əziyyət verir, indi orqansilərdir, hamı bizi başa düşür. Görür ki, biz nədir məsəlçilik, yaxşı biliriz. Biz ki, ardında da burada olmuşuz, tam burada olmuşuz. Nətər yanında sözümü də bildirmiş. Yəni düzgün ziyan dəyməyinə düzgün gəl. Belə də gözləri gördülər. Bizim xaşımız odur ki, bu zamanı bağlıyoruz burada qadınlar. Əksəriyyəti gəlir. Birin nəfəz yarsın bura. Məsələn, eləsi var ki, evdədir, uşağı var, xəstədir. Nəfəz yarsın bura. O gördünüz qadın hamısı oradadır. Var, bizlər bir neçə işləyənlər var. Neçə mağazı, bir mağazında nə qədər dolar var. Taksi şoförləri vardı, Allahım olsun. 10 manat aparanda Sevinç günün ailəsinə 10 manat sonra yapar. Bizim xahişimiz olur, bizim məqsədimiz olur ki, biz məsələn, kimisə biz bu dəqiqənin özündə prezidentimizə necə lazımdır. Harayını hazırlıq, bəstəyib, həməşə də onun necə deyərlər, sözünə biz lazımı qədər hamı, bax burada bütün Azərbaycan xarici, necə deyərlər. Tamam, hamı da necə lazım, hala desə hazırlıq getməyə. Sadəcə olaraq biz ondan dəstəkləyik. Yəni bu ərzə ilə yazmaqla, kimsə gəlib burada yazmaqla hamısı uzadıcımız bir şeydir. Gəlir oray, məsələn, yazır da, düz ərzə yazır. Proses uzanır. Proses uzanır. Gəldi yazdı. Bəli, dedik ki, pazar yaxşı keçirilmədi, onu demişik. Düz, özün çox yaxşı bilirsiniz də. Yəni bir dənə maqazin üstü yanır, üstü. Kimsə orada ifadə verib ki, gəl maqazin, yalan söhbətdir. Mən ilkin burada olmuşam, o maqazin yanğın olmuyor. O kim deyirsə, özü yalancıdır. Gəlsin çıxsın deyirsə, bilin ilkin. Hadisə, başlayın, mən buradaydım. Bacarın şəxsən özüm, özüm şeyləmişəm. Şınakın bacarının, hə, bəli. Bir dənə bacarının cəzidir, su yoxdur. Su, döndü qayıtdı, getdi. Bilirsiniz, araşdıra bilərsiniz. Araşdırmaq lazımdır ki, bu yezdə hansı bacarın gəlir, onun suyu olmuyor. Yaxşı bilirsiniz, onu bilirlər özlərinədir. Yəni, burada hamı bilir ki, bu boyda abiyyək yanmaq nə demək? Bir dənə maqəl üstü yandı, gəldi axırası, yarım saatin içində oldu. Yəni, çatdırmaq lazımdır, cənab prezident çatdırmaq lazımdır ki, millət görsün ki, yəni biz yalan danışmırıq. Xahişimiz odur. Yəni, burada hamının bir istəyi var ki, köməkli istəyirik cənab prezidentdən, birinci xanımdan. Çünki bu 5 adam, 10 adam işi deyirdi, qonum qonşu yırışsın, kömək eləsin, biz bıraq ayaq. Yəni, mümkün deyir o cürlə. Çünki yalan summalar böyükdür, hamı da borcludur. Yalan malın yarısı nəqdir, yarısı borcudur. Borcu yesi borcunu istəyir, mal yesi malını istəyir. Yəni, burada bu ərazidən hamısının burada alveri olub, gəlib mal alıb. Biz qalmışıq millətlə üzvəyiz. Ən azı 3000, 4000 ailə çörəksizdir. Taksisi var idi, buranın süpürgəçisi var idi, işçisi var idi. Ya hamı çörəksizdir bu evdə. İş yeri də yoxdur, başqa bir işləyəsən. Ya qardaşım dediyi kimi var, sıfırdan başlamaq. Biz indi sıfırdan da aşağıdır. Hər adamın baxsın, hardan baxsın, 50-mi, 100-mi borcu var, öz yanan malın əlavə. Ya onu da köməyini ancaq cənab prezident eləyə bilər. Başqa heç kim eləyə bilməz. Gəlin qardaş, gəlin görək. Qardaş, bu vaxtda, gecənin bu vaxtda bura hamımızın yığılmağında bir məqsədimiz var. Biz təzminatçısıyız. Təzminatımız olmasa, bizim zərərimiz qarşılanmasa, heç bir işdən söhbət gedə bilməz. Biz heç arada nəinki burada, bu bazar yenidən qurulsa da, yaransa da, bizim təzminatımız olmasa, bizim heç bir imkanlarımız yoxdur ki, yenidən biz bu bazarı, yəni maqazinləri dolduraq, yenidən biz nələri səldə eləyək. Biz dünənlərin prezident aparatında da olduq, orada da xahiş edir. Cənab prezidentimizə bizim istəyimizi, yəni problemimizi onun səviyyəsinə qaldırmaq lazımdır. Yəni biz ondan kömək istəyirik. Biz köməyimizlə, yəni insanlar onların göstərişi ilə bir iqtisadiyyat nazirindən mi, haradansa bir təşəkkül şəkildə bir komissiya təşkil olunsun. Hər kəsin nə qədər nə ziyan dəydi, nə qədər zərər dəydi dəqiqləşdirilsin. Biz onu istəyirik, yəni kimsə bizə şər atmasın.